Vətən müharibəsi şəhidi Anar Yusubovun doğum günü qeyd edildi. Vətən müharibəsi şəhidi Anar Yusubovun doğum günü onun məzarı önündə yad edildikdən sonra doğulub boya başa çatdığı Sarcağı kəndində xatirəsinə tikilmiş bulaq kompleksinin açılış mərasimi ilə qeyd edilib. Tədbirdə Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənov, aparatın əməkdaşları, YAP, Ağdam rayon təşkilatının fəalları, Sarcağı kənd tam orta məktəbinin müəllim kollektivi və digər şəxslər iştirak ediblər. İştirakçılar Vətən müharibəsində igidlik göstərərək şəhid olmuş şəhidlərin qəhrəmanlıqlarından danışmışlar. Vətən müharibəsində igid əsgərlərimizin göstərdiyi qəhrəmanlıqlardan danışaraq, onların canları, qanları bahasına xalqımıza yaşatdıqları qələbə sevincindən bəhs etmişlər. Ramin Bəhmən, Ayxan Ələsgərli, Ağdam TV.